Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bəli, əgər kanalımıza abunə deyilsinizsə, buyurub kanalımıza abunə olun və bildirişləri açın. Əgər bu video xoşunuza gəlirsə, bəyənin. Bəyənmədinizsə, dislike edin. Bəli, sizə bugünləri Azərbaycanda başı getmiş bəzi şov əhlindən danışacağım. Bugünləri sosial şəbəkələrdə deməli, Elçin Hüseynov adlı bir müğənni, Manız, bunun video klipi çıxır qabağıma, yol polislərinə mahnı oxuyur bu insan. Həmən bu Elçin Hüseynova səslənmək istəyirəm. Elçin Hüseynov, şükür Allaha imkanım var, Allah daha da bol eləsin. Bizim heç kimin imkanında gözümüz yoxdur, ola da bilməz. Sənin nə vadar eləyir ki, sən bugünləri çıxıb Azərbaycan polislərinə mahnı oxuyursan, klip çəkdirirsən. Bu 72%-in Hacı Şakirin mənbəyi hardandır? Ayıb deyilmi? Bugünləri Azərbaycan polisi deyilmi Azərbaycan analarını söydürən, Azərbaycan şəhidlərimizi təhqir elətdirən, şəhidlər xiyabanında Azərbaycan bayrağını ucaltmağa qoymayan həmən polislər deyilmi? Hə? Niyə bunları eləyirsiniz? Sizi nə vadar eləyir, nə şov göstərirsiniz? Kimsə gelir gül atır polislərə, bu çıxıb burada mahnı oxuyur, məzələnirsiniz? Ayıb deyil. İnsanlar günləri evlərində çörək tapa bilmirlər, uşaqlar, körpələr çörək tapıb gecələr rahat yata bilmirlər. Nə meymunluğa qoymuşsunuz özünüz orada? Sənin kimi müğənnilər vaxt gələndə cavab verəcək Azərbaycan xalqına. Haram olsun sənə ki, Azərbaycan xalqının çörəyini yiyirsə və o bugünkü gündə də gedib o polisləri yaltaqlıq edirsən. Adamın kişiliyi mənliyi olaraq. Günləri pandemiya dövründə o polislərin bir çoxu yezidi kürtləri oğraşlar. Azərbaycan xalqına divan tuturlar, sən də gedib onlara mahnı oxursan. Səviyyən olsun. Get bir özünü tanı Elçin Hüseynov.